Dünyanın işine bax. Qədim Yunanıstanda bəzi insanlar sevmədiyi adamlara qarşı xüsusi bir üsula əl atırdılar. Onlar üçün lənət daşı hazırlatdırırdılar. Bugünümüzə kimi 1600 lənət daşı salamat çata bilib. Lənət daşı üzərində kiçik mətnlər cızılmış qurğuşun plitələri idi. Bu daşlar hazır olandan sonra onu məzarlara bastırır, hovuza, quyulara atır və yeraltı ziyarətgahlara gizlədirdilər. Bu işi hər kəs görə bilməzdi. Onun üçün xüsusi şəxslər vardı. Ona lənət daşı ustası deyirdilər. Həmin ustalar müştərilərin şikayət və dərdlərinə qulaq asıb etdikləri lənəti lövhəyə yazırdılar. Lənətlər əsasən iki məqsəd üçün yazılırdı. Ya müxtəlif sahələrdə rəqiblərdən qurtulmaq üçün, ya da haqsızlığa qarşı gəlmək üçün. Bu lövhələrdən müasir dövrümüzə qədər gəlib çıxanlara baxdıqda, müraciətlərin bir çoxunun mifoloji tanrılara ünvanlandığını görə bilərik.